Şamaxı 1000 il Şirvanşahlar Devletinin paytaxtı olub. Azərbaycanın ən qədim mədəniyyət və insaniyyət mərkəzi olub. Bizim de bir köhnü radyomuz vardı, onu da basırdılar, saat 6'da yaxşı oyun havaları verdiler, zurnu ile çağırdılar. Sonra bize plastikalar vardı, aşık havaları koydular. Bir adalım ey, telli sazıma balam. Hatta bir dəfə Cabbar qar yağdı onunla, Mahmud Ağa Qızıldan qabal, bir de Sadırcana Qızıldan tar bağışlayır. Şamamalar tağdadın, ay yüzü xallı ceyran. Bir dənə uşaq atla gah ona keçirdi, gah bu yana keçirdi. Sevdan ən sevdadır. Yəni Şamaxı balamasarı həm muğamı mükəmməl öyrənirlər, həm də aşıq yaradıcılıq. Şamaxı İnsaniyyət Təhsil Mərkəzi adı altında fəaliyyət göstərir. Çuxurluqdan malakanlar, xorlar, akordeonlar, bütün tədbirlərdə bizdə işləşirdik. Gəldi eyni cəmatı içində dedi ki, bu sənət İspan musiqisinin əlin arxasına bağladı. Məramımız, məqsədimiz Azərbaycan musiqinin dünyada tanıtmaq.